Donbasda hər ötən gün gərginlik artır. Ötən həftə tərəflər arasında gərginlik nəticəsində atəşkəsin pozulması halları müşahidə olunub. Həftənin sonuna yaxın Ukrayna ordusu döyüş vəziyyətinə gətirilmişdi. 90 min nəfərlik canlı qüvvə, 450 döyüş texnikası və 2000 zirehli texnika səfər vəziyyətinə gətirilmişdi. Separatçı rejim dəstəkləyən Rusiya əvəzində əraziyə qeyri-rəsmi olaraq xüsusi təyinatlı qüvvələrini göndərmişdi. Hazırki vəziyyətdə Ukrayna ordusunun mümkün aktivliyi separatçılar tərəfindən bir mənalı qarşılanmır. Rus pərəst qüvvələr hesab edir ki, bütün bunlar siyasi şantajdır. Ukrayna sadəcə bu üsulla göz qorxutmaq niyyətindədir. Bəzi rus pərəst qüvvələr isə martın 15-i, yəni bugün Ukrayna ordusunun hücuma keçmə ehtimalı nəzərdən keçirir. Bölgədəki vəziyyətlə bağlı bir çox kütləvi informasiya vasitələrində, həmçinin Azərbaycanda şişirdilmiş və fake xəbərlər paylaşılmaqdadır. Hər hansı bir toqquşma belə müharibə başlığı altında ictimaiyyəti təqdim olunur. Bu əlbəttə ki, yanlış addımdır. Hər iki halda kütləvi informasiya vasitələrinin rəsmi məlumatlara əsaslanması və ya fərziyyələri reallıq kimi yox, fərziyyə kimi təqdim etməsi şərtdir. Donbasda isə vəziyyət getdikcə gərginləşir. Hər iki tərəf bunun fərqindədir və tam hazır vəziyyətdədir. Ekspertlərin fikrincə ilkin mərhələdə Ukrayna ordusunun şansı çoxdur, çünki qüvvələr nisbəti baxımından Ukrayna ordusu separatçılardan 3 dəfə çoxdur. Hərbi texnika sarıdan, həmçinin Ukrayna ordusu üstün tərəf hesab olunur.